Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Azərbaycanda iyunun 16-sında gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, iyunun 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz 28-33 dərəcə, Bakıda gecə 21-23 dərəcə, gündüz 31-33 dərəcə isti olacaq. İyunun 16-sında Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dolub düşəcəyi ehtimalı var. Səhər saatlarında bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23 dərəcə, gündüz 32-37 dərəcə, dağlarda gecə 10-15 dərəcə, gündüz 20-25 dərəcə isti olacaq. Yeni xəbər kanalı olaraq mövzunu diqqətlə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.